Fransa Senatının qəbul etdiyi qətnamə beynəlxalq hüquqa ziddir. Bunu millət vəkili politoloq Arzu Nağıyev CBC-yə müsahibəsində deyib. Bildirib ki, ATƏT-in Minsk qrupunun 3 həmsədr dövlətindən biri olan Fransa Senatının belə qərəzli mövqe ortaya qoyması qəbul edilməzdir. Orada müəyyən məqamlar var ki, 1994-cü ilin həmin o təmas xətti olan qondarma sərhəddə qayıtmaq lazımdır. Burada da məlum məsələdir ki, Fransanın həm iqtisadi, həm də siyasi maraqları var. Məlumdur ki, dekabrın 3-də hələ bu proses davam etməlidir. Bu milli yığıncaq deyilən o tək senat deyil, digər qurumları da bunların parlamenti də bu məsələyə qayıtmalıdır. Qeyd edək ki, rəsmi Paris qondarma Dağlıq Qarabağ Respublikasının müstəqilliyini tanımadığını bəyan edib. Fransa Xarici İşlər Nazirliyinin bəyanatında bildirilib ki, 25 noyabrda Senat qətnamə qəbul edib və qətnamədə öz müstəqilliyini elan etmiş qondarma Dağlıq Qarabağın tanınması ilə bağlı Fransa hakimiyyətinə çağırış edilib. Səsvermə öncəsi aparılan müzakirələr zamanı Xarici İşlər Nazirliyinin dövlət katibi Jean-Baptiste Leman hökumətin bu mövzuda tutduğu mövqeyi xatırladıb və deyib ki, Fransa qondarma Dağlıq Qarabağ Respublikasını tanımır. Bir müddət öncə də Makronun öz çıxışı oldu ki, Azərbaycanın ərazi bütövlüyünü biz tanıyırıq. Qarabağ Azərbaycanın tərkib hissəsidir. Sadəcə olaraq ermənipərəs və ermənilərin lobbinin daha doğrusu maliyyə vəsaiti hesabına orada bir neçə deputatlar var. Bunlar mütəmadi olaraq Azərbaycana qarşı, Türkiyə qarşı bu məsələləri qaldırır və bunu heç bir hüquqi əsası olmayan sənədlərdir. Bugün bizim qarşımızda duran əsas məsələ ərazi bütövlüyümüzü bərpa etmişik, suverenliyimizi qorumuşuq və bunu bərpa etmişik və bugün Azərbaycan ordusu demək olar ki, həm Dağlıq Qarabağ, həm Aran Qarabağ bütün öz ərazilərimizə tam şəkildə nəzarəti ələ alıb. Onların verdiyi qərarlar bir dövlətin digər dövlətə qarşı olan münasibəti ola bilər. Xatırladaq ki, ötən gün Azərbaycan Fransaya rəsmi nota da verib. Bununla bağlı Fransanın ölkəmizdəki səfiri Zakari Gros Xarici İşlər Nazirliyinə çağırılıb. Senatın bu qətnaməsi ilə bağlı qəti etiraz Fransa səfirinin diqqətinə çatdırılıb və etiraz notası ona təqdim edilib. Fransa səfiri Azərbaycan Xarici İşlər Nazirliyinin mövqeyinin Parisin diqqətinə çatdırılacağını bildirib. Fərəhəliyevə Ünviyə Sabirqızı, Firuz Rəhimov, CBC.